Böyük Britaniyanın ölkəmizdəki səfiri James Sharp Şəkiyə səfər edib. Səfir səfər çərçivəsində Şəki şəhər icra hökuməti başçısı ilə görüşüb. Görüşdə səfirə Şəki şəhəri, onun tarixi, burada keçirilən festival və tədbirlər barədə ətraflı məlumat verilib. Şəhərin tarixi hissəsinin UNESCO-nun dünya irsi siyahısına daxil olduğu xüsusi vurğulanıb. Öz növbəsində səfir James Sharp da Şəkinin adını çox eşitdiyini və şəhəri görmək arzusunun olduğunu vurğulayıb. O, səfərdən çox razı qaldığını, bu gözəlliyi görmək üçün yay aylarında da Şəkiyə təkrar səfər edəcəyini bildirib. Tərəflər onları maraqlandıran bir çox mövzu ətrafında müzakirələr aparıblar.